əlli kanal izlədərlərim, hal-hazırda biz Masazır qəsəbəsindəyəm. Masazır qəsəbəsində birinci böyük yozmağın Ar arxa istiqamətində yoldan 1 kilometr yarım çərədə, yeri hündürdə, marşruta yaxın olan bir yerdə altı otaqlı möhkəm tikilmiş belə bir həyət evi təqdim edəcəm. Həyət evi 2 sot yarma yaxın torpağın üzərində inş olunub. Bu hissədə gördüyünüz kimi ağac sütununu yerə nəzər tutub hal-hazırda itkilər var, ağaclar, güllər var. Evin üz görünüşünü görürsüz. Tam keyfiyyətlə işlənib. Evin birinci və ikinci mərtəbəni arası monolit betondur, başda beton kəməri də var. Tam qoşa daşlanandır. Qaz, su, işıq və kanalizasiyalar mərkəzidir. Evin düz 50-60 metrliyindən də marshrut gedib birbaşa avtobus zalı metro stansiyasına yaxınlığında təzə orta məktəb də var. Evin düz görünüşü çox səliqəli şəkildə görünübdür. Burdan kürsü də var, gördünüz ki, üç daş buradandır. Evin istirəm arxa istiqamətində olan xərazı göstərim. Burdan yana keçmək üçün bir daha gördünüz ki, burdan da yenə kürsü var. Buradan belə bir zil zəhmisi var. Zil zəhmisin nə görürsüz? Tam quru yerdir. Heydər Tramp hissəsində idi dostlarım. Darvaza giriş hissəsidir, hasarın hiss hissəsi. Dam örtüyü ilə üzlənilibdi. Burada yağış üçün trap da qoyulub. Ətraf tam yaşayışdır. Ətrafda böyük-böyük evlərdir. İtişik evlə demək olar ki yoxdur. Və keçilmə evin cinə olan işarəti sizlərə təqdim edim. Dəhliz hissəsidir. Tehlizin özün kombi xətti var, döşəmə laminatdır. Təmirdən sonra yaşayış olmur. Sağ tərəfdə bizdə böyük bir mətbəximiz var. Sözün həqiqəi mənasında böyük bir mətbəxdir. Mətbəx mebel alt hissəsi beton üstü də granitlə işlənilib. Mətbəxin də pəncərəsi bir boş həyətinə baxır. Evin bütün otaqlarına kombi xətti çəkilib. Hətta mətbəx üçün, kondisioner üçün cəryan xətti atılıb. Evin qiyməti çox münasibdir. Yəni 6 otaqdır. Ə bu günkü gün bazarda ən münasib qiymətə verilən altı otaqlı dır. Və burada da bizim aşağıda olan belə bir yataq otağımızdır. Açıq mətbəx otağın olması çox əbəliçdir. Burada da qonqe fəxli çəkili tam hazırdır. Evin arxasında da yeri var. Havada gələn pis qoxu düşür. Və istədiyim sizlərə böyük bir qonaq otağını göstərim. Belə bir böyük qonaq otağımız var. Döşəmə burda da laminatdır. Tavan hissəsi fiqurlaşdırılıb. Pəncərəsi qon ortanda birbaşa səhitinə baxır. Nağd satılır, sənədlərimiz qaydasındadır. Yəni Narxabayd oğlu satışı olacaq. 1-ci mərtəbədə biz yataq otağına baxdıq, mətbəxə və qonaq otağına baxdıq. Sonuncu göstərəcəyim yer bu hissədə bizdə hamam otağıdır. Ham tắm otağı da gördünüz kimi aksesuarlar da mövcuddur. Plaşanın altında boş bir arası da var lazım olan əşyaları yığmaq üçün. Və qalxaq ikinci mərtəbədə olan şərhləri göstərəm. İkinci mərtəbəyə daxil olmuşuq. Bu hissə də hamam otağıdır. Dəhliz hissəsidir ikinci mərtəbənin. Çox keyfiyyətli qapılar qoyulub. Birinci mərtəbədə ikinci mərtəbədə qapılar eynidir. Yuxarıda bizdə 4 ədəd yataq otağımız var. Və bir də bületoq otağıdır. Tam təmir. Yataq otağın özündə kontener üçün cariən xəttatlıb. İkinci mərtəbənin hamam otağını da göstərəm. Bura da tam təmirli. Və keçək ardıcıl şəkildə. Eyib digər yataq otağını göstərəcəm. Ən kiçiyə yataq otağı budur. Eyib onun alt otaq. Burda bizdə böyük yataq otağımızdır. Tam təmirli. Tam səliqəli təmirləndi. O menə görəsən gözəl bir həyət evidir. 2 sot yarım yağm torpağının üzərindədir, tam sənəddidir. Demək olar ki, bazarda bu qiymətə alt otaq yoxdur. Yeri də çox gözəldir, Hündürdədir, marshuta yaxındır. Və bizim burada da eyvana çıxışımız var. Qiymətimiz startdan 105.000 manatdır. Eyvana çıxış qapısı səs də dəmirdən qoyulub və ös həyətinə də baxır. Sonra gəldiyiniz üçün təşəkkür edirəm. YouTube-a abunə olmağı unutmayın.